Amerika Birləşmiş Ştatlarının əhalisi demək olar ki, 100% əmək miqrantlarından formalaşıb. İndiki amerikalıların əksəriyyətinin ata-babaları Avropadan bu ölkəyə yaxşı iş və firavan həyat tapmaq üçün gəliblər. İndi hər 10 nəfərdən biri milyonçu olan İsveçrəlilər də bir vaxtlar dolanışıq dalıyca başqa ölkələrə gedirmiş. Bəs bizdə əmək miqrantları çoxdurmu? Azərbaycana işləməyə kimlər gəlir və onlara münasibət necədir? Yaxşı. Yaxşı da. Münasibətim pis. Dünyadakı iqtisadi proseslər fonunda ölkəmizdə iqtisadi situasiya pisləşməyənə qədər Azərbaycan da miqrantlar üçün cəlb edici ölkə idi. Çindən, Türkiyədən xeyli insan yaxşı qazanc dalınca məhz bura gəlirdi. Son 2 ildə bu proses bir qədər səngiyib. Amma yenə də Azərbaycanda çalışaraq öz vətəninə pul göndərənlər var. Araşdırmamız göstərdi ki, ölkə vətəndaşları bu məsələdə kifayət qədər tolerantlıq nümayiş etdirir. Yox, bəs bizimkilər gəlib kənarda işləyirlər, xaricdə işləyirlər. Onların yerini heç dar eləmir. Onlara bizim yerimiz dar eləmir. Xeyr, xeyr. Ucuz işçi qüvvəsi olanda dar eləyir. Onlara güzək işləyirlər, onlar qəşəng işləyir, qazanır. Biz də burada çörəpülü qazana bilmirik. Hər il dünyada milyonlarla şəxs miqrasiya edir. Onların bir qismi müharibələrdən, terrordan canlarını qurtarıb başqa ölkəyə pənah aparanlardır. Amma əmək miqrantlarının, yəni daha gəlirli iş tapmaq üçün öz ölkəsini tərk edənlərin sayı qat-qat çoxdur. Bəs bu insan axını ölkənin əmək bazarına, ümumilikdə iqtisadiyyata necə təsir göstərir? Miqrantların gəlməsinin bu xeyirli tərəfi olduğu kimi onların mənfi tərəfi də var. Mənfi tərəfi nədir? Yerli bazarda rəqabət güclənir. Yerli bazar ucuz işçi qüvvəsi gəlir. O istənilən məbləğə razı olduğu üçün o işçi qüvvəsinin qeyri-ixtiyari ixtisaslı olmayan söhbət işlərdən gedir. Bazara rəqabətə təsir edir. 100 minə yaxın əcnəbi Azərbaycanda əmək fəaliyyəti ilə məşğul olur. Gələnlərin böyük əksəriyyəti inkişaf etməkdə olan ölkələrin vətəndaşlarıdır. Son zamanlar Orta Asiyadan gələnlərin sayında da artım müşahidə olunur. Qanunsuz miqrasiya sahəsində isə Pakistan və Çin vətəndaşları öndədir. Bu ölkələrin vətəndaşları çox vaxt ölkəmizdə qanunsuz miqrant kimi yaşayırlar. Amma tam qanun çərçivəsində qayda və prosedurlara əməl edərək işləmək hüququ qazananlar da var. Burada mənim vətənim. Özümü burada rahat hiss ediyorum. Sanki öz memleketim, öz doğulduğum torpaqlar gibi geliyor bana. Halkı sıcak, halkını seviyorum, insanlarını çok seviyorum. Ne bileyim burası bizim vatanımız gibi. Yani ben hiçbir zaman burada ben kendimi yad hissetmiyorum. Yani istiyorum bu gelecekte de inşallah biz ne istiyorsunuz iş kurmak niyetindeyim. Yani burada yerleşmeyi istiyorum, burada yaşamayı istiyorum yani. Əmək miqrasiyası müasir dünyanın reallığıdır. Bunun qarşısını almaq yəqin ki, mümkün deyil, amma prosesləri nəzarət altına almaq və ölkə iqtisadiyyatına, ölkənin təhlükəsizliyinə xələl yetirməməsinə nail olmaq mütləqdir. İndi bizdə bəzən ölkəmizdə başqa millətlərin, irqlərin nümayəndələrini görürük. Əlbəttə, onların vətənimizdə mövcudluğu, yaşayıb, işləməsi qanunla nizamlanmalıdır və bununla dövlət orqanları məşğuldur. Vətəndaşlara isə ölkəmizə pənah gətirən bu insanlara qarşı anlaşıqlı yanaşmaq qalır. Çünki bizə bu yaraşır, ənənəvi Azərbaycanlı alicənablığı. İşgüzar Mehman, Emin və Kamran.